Salam əziz şagirdlər və izləyicilər. Bu videomda sizlərlə kompleks ədədlər mövzusunu təkrar etmiş olacaq. Eləcə də qəbulda düşən bir sıra suallarla tanış olmuş olacaq. Ulduzlu suallar da bu videomda yer alır. İki videom olacaq kompleks ədədlərlə bağlı. İki videonun ikisinə də baxaraq sizlər kompleks ədədlər mövzusunu test toplusu üzərindən mükəmməl şəkildə təkrarlamış olarsınız. Keçən suallarımıza görə necə bir suallar təyin etmişik sizlər üçün? Baxaq. Deyir, kompleks ədədin modunu tapın. Siz hər halda Z bərabərdir A plus BI şəklində verilmiş kompleks ədəd olduqda onun modulu modulda Z şəklində göstərilir və bərabər kök altında A kvadrat artı B kvadrat. Bax, budur. İndi deməli, biz bu kompleks ədədin modulunu tapmağı belə deyək də, modulunu tapmaq istəyiriksə, onda Z bərabərdir 2 kökdə 6 çıx İ-dən A-nı, B-ni təyin etməli ilk olaraq. Bu A-sıdır, bu da nədir? B-sidir. Onda modulda Z bərabər kök altında 2 kökdə 6-nın kvadratı artı mənfi 1-in kvadratı. Bu da kök altında 25 eləyəcək. Bundan da 5 çıxır. Variant B-bəndi. Növbəti sualımıza keçək. Deyil, kompleks ədədlərinin fərqi sırf xəyal ədəddir. Demir, kompleks ədədlərin fərqi A1 plus B1i çıx A2 plus B2i. Bax, bu fərqi deyir. Mən də fərqini yazdım. Gəlin, bunu sadələşdirək. A1 çıx A2 üstə gəl B1i çıx B2i şəklində yaza bilərik. Və buradan bunu A1 plus A2 bağlandı üstə gəl. Buradan i-ləri ortaq çıxara bilərik. Onlar B1 çıx B2i. İndi nə deyil? Sırf xəyali. Z bərabər A plus BI kompleks ədədində bu real hissədir, bu da xəyali hissə idi. İmecim yazılırdı, imi yazılır. İndi sırf xəyali olması üçün bunun A-sı 0 olmalıdır ki, sırf xəyali olsun. Amma B-sə də 0 olsa, Z bərabər A-sı 0 olanda BI qalır. B mütləq gərək 0-dan fərqli ola ki, sonda bu, yəni bu toplam 0 olmasın. Yəni, ona görə kompleks ədədin sırf xəyali olması üçün onun həqiqi hissəsi 0, xəyali hissəsi isə fərqli 0 olmalı. Yəni, başqa sözlə desək, A1 plus A2 0-a, B1 plus B2 isə fərqli 0 olmalı. Buradan A1 bərabər mənfi A2 və B1 də fərqlidir mənfi B2-dən. Yəni, A1 bərabər mənfi A2, B1 fərqli mənfi B2. Deməli, daha doğrusu burada minusdur deyə, burada minus olanda bu minus olur. B1 fərqli B2-dən, elə müsbət B2. A1, B1, B2-dən fərqli. Burada var, düzdür mü? A1-də bərabər, çıxmasını deyirsə, bu çıxma deyil. Burada da bu çıxma olduğundan çıxma, bu da müsbət olur. Deməli, A1, A2-yə bərabər, B1, B2-dən fərqli. A1, A2-yə bərabər, B1, B2-dən fərqli. Növbəti sualımıza keçək. Növbəti sualımızda nə deyir? Belə deyir, kompleks ədədin ən kiçik müsbət argumentini tapın. Uşaqlar, argument məsələsində Z bərabər A plus BI idisə, düzdür mü? Bunun argumentini tapanda koordinat sistemində fərz elək ki, birinci rübdə yerləşir. A-sı burada, B-sı buradadır. Düzdür mü? Və buradakı bu bucağı tapmağı tələb edir. İndi məsələ burasındadır ki, bu, bura düşəndə, bura düşəndə, bura düşəndə biraz qarışıq olur. Yəni, bir çox şagird tərəfindən çətinliyə səbəb olur. Burada yadınızda saxlayın ki, pi minus alfadır, burada pi plus alfadır, burada 2 pi minus alfadır. Hər halda trigonometriyadan çevirmə düsturlarını öyrənərkən biliriz. Birinci rübdə də alfanın özüdür. İndi sən mənfiyə müsbətə fikir vermədən nə qayır? Bax, Z bərabər mənfi kökdə 2, çıx kökdə 2 iyi deyilmi? Birinci addımda nə qayırsan? Mənfi kökdə 2, mənfi kökdə 2. Yəni, bunun x-ı da mənfi, y-i də nədir? Mənfi. Onda bu da mənfi, y-i də mənfi. Yəni, nöqtə yerləşəcək harada? Üçüncü rübdə. Üçüncü rübdədirsə, pi plus alfa. Mənfiyə fikir vermədən alfanı tapacaqsan, üstünə gəlib alacaqsan. Yəni, nədir mənfiyə fikir vermədən? İkinci aşamada tangens alfa bərabər belə yazır. Mənfi kökdə 2-nin mənfi kökdə 2-yə belə yazmırsan, bunu buna böləndə tangens alfa olur da. Oradan alfa nəyə bərabərdir tangens alfa? B böl A.
Düzdür. Yani burada nə tər olacaq? Bunu buna bölmək. Böləndə uşaqlar bunun mənfisinə fikir verməyin, elə müsbət kimi götürün. Çünki artıq bu mənfi söhbətini həll eləyir. Kökdəkini kökdə 2-yə böləndə 1 eləyir. Tangens alfa bərabər 1-dən alfanı taparsan 45 dərəcə. Yəni nə? Pi bölək 4. Onda bu rübdədirsə olur pi plus pi bölək 4. Onda o da bərabər 4 pi 5 pi bölək 4-ə. Üçün bu qədər sadə. Cavab 5 pi bölək 4 variant yebəndi. Növbəti sualımıza keçək. Deyir ki, x və y həqiqi ədədlərin hansı qiymətlərində kompleks ədədləri qoşma kompleks ədədlər olar? Uşaqlar, birincisi bunu cəbri şəklə gətirmək lazım. Çünki y üstü 5 var, y üstü 7 var. Aydın mı? Onları sadələşdirmək lazım. Bu bir. İkincisi də ki, hansı kompleks ədədlər qoşma olur? Bax, z bərabər a plus b i idisə, qoşması z bərabər z üst xətlə göstərilir. A çıx b i olur. Deməli, iki kompleks ədəd qoşmadırsa, onların həqiqiləri bərabərdir. Xəyali isə əksinə bərabər olur. Gəlin, birinci bunu sadələşdirək. Z1 bərabər x çıx 1 vır, x çıx 1 çıx, 3 y vır. İ üstü 5-dir uşaqlar, bilirsiniz ki, İ üstü 4 vır, İ üstü 4 vır idi, o da 1 vır İ, o da İ eləyir. Yəni, bunu yerinə yazıram. Z2 də bərabərdir nəyə? Bu da yazıb buna. 4 çıx x plus y, sonra i üstü 7 var. İ üstü 7 də i üstü 4 vır, i üstü 3-dür. Bu 1 vır, i üstü 3-dür. O da i üstü 2 vır idi. Nəhayət mənfi idi. Yəni onun da yerinə, yəni baba bunun da yerinə mənfi yazanda o mənfi bura gələcək. X 1 plus x vurulsun, y qalır. Aha. İndi bunun həqiqi hissəsi budur. Bunun həqiqi hissəsi budur. Onlar bərabər olurdu. Yəni, x çıx 1 bərabərdir. 4 çıx x plus y-ə. Xəyali hissəsi isə bunun əksinə bərabər olurdu. Bax, b, mənfi b-nin əksidir. Yəni, onların da bərabərliyini istəyiriksə, mənfi 3 y bərabərdir buradakının əksinə. Bunun qarşısında mənfi varsa əksi, müsbət olar 1 plus x. Belə. Və buradan həll eləyərək x, y-i tapa bilərik. Nə edək buradan? Bunu o izə keçirək, bunu da o izə keçirək. 2x çıx y bərabər. Bir də sağa keçsə 5 olacaq. Aşağıda isə deməli, x plus 3y bərabərdir. Mənfi 1 olur. Aydındır. İndi buradan biz sistemin birincisini 3-ə vuraraq və yaxud da ikincisini mənfi 2-yə vuraraq həll eləyə bilərik. Aydındır. İndi nə təhər olacaq? Baxaq. Deməli, 2x çıxılsın y bərabər 5-ə. Mənfiyə vursaq, mənfi 2x çıx 6y bərabər müsbət 2. X-lar getdi. Buradan elədi mənfi 7 y bərabərdir. 7-dən y-i taparıq, mənfi 1. Y-i mənfi 1 tapmışsansa, burada yerinə yazsın. O zaman nə olacaq? Deməli, x çıx 3 bərabər mənfi 1-dən x-i taparsan 2. Yəni, x-imiz 2, y-imiz mənfi 1. 2 mənfi 1, y variantı. Yəni, cavab 2 mənfi 1 olan y variantıdır. Növbəti sualımıza keçək. Uşaqlar, z kompleks ədədi üçün deyir ki, bu bərabərlikdən modul z-i tap. Köhnə topluda uşaqlar, bu sual ulduzlu sualdır. Amma indi yeni toplumuzda bu artıq ulduzlu söhbəti yoxdur. Belə tipli suallarda nə varsan? Z-i verməyəndə z-i özümüzdən a plus b-i şəklində götürün. Onda harada z var, yerinə a plus b-i yazsaq. Və buradakı moduldakı o deməkdir ki, yəni modul z də o deməkdir ki, kök altında a kvadrat b kvadrat. Düzdür mü? Onda burada onun yerinə onu yazsam, a kvadrat b kvadrat çıx z-dir. Onda çıx olur a çıx b-i. Axı z a plus b-i-dir. Qabağında mənfi varsa, o mənfi nəzərən açanda bu minus a minus b-i olacaq. Bərabər 1 plus 2-i. Buradan açıq-aşkar görünür ki, bərabərliyin sağ tərəfi bir kompleks ədəd, sol tərəfdə başqa bir kompleks ədəd şəklində görünür. İki kompleks ədədin bərabər olması üçün onların mütləq həqiqi hissələr bir-birinə bərabər və xəyali hissələri də mütləq nə olmalı? Bir-birinə bərabər olmalı. Bu baxımdan biz nə edə bilərik? Deməli, yaza bilərik ki, kök altında a kvadrat b kvadratı çıx a bərabər 1-ə və mənfi 1 bərabər 2-ə uşaqlar işarəsi ilə birgə götürsən, buradan 1 bərabər mənfi 2 olur.
Apar biz burada B'nin yerine mənfi 2 yazsaq. A kvadrat, mənfi 2'nin kvadratı müsbət 4 eləyər. Bərabər. Bunu da keçirdik sağa 1 plus A. Düşün. İndi biz buradan kvadrata yüksəlsək bunu. Nə alarıq? Deməli A kvadrat üstə gəl 4 bərabər. 1 plus 2 A üstə gəl A kvadrat. A kvadratlar gedəcək. 2 A bərabər 3'dən A'nı taparsa 1 tam onda 5. Düşün. A da məlum. İndi deyir modulda Z'i tap. Deməli Z'imiz bərabər oldu. A plus B i idisə, onda A'nı biz neçə tapdıq? 1 tam onda 5. B'ni də tapdıq. Mənfi 2. Şu, çıx 2 vur i. Z budur. Ama modulda Z ile beraber kök altında 1 tam onda 5'in kvadratı üstüne gel. Mənfi 2'nin kvadratı. Bu da 6 tam %25 eləyəcək uşaqlar. Ondan da 2 tam onda 5 çıxacaq. Aydındır. Yəni variant A bəldir. Növbəti sualımıza keçək. Yenə də bu ulduzlu sualdır. Z'i verməyib. Z'i daha doğrusu verib x plus y i. Deyir y 0'dan kiçik. Yəni mənfi olarsa bunu tam. Deyirsə gətirək yazaq yerinə. Yəni Z kvadratı. Üstə gəl modulda Z bərabər 0 deyilmi? Z'in yerinə gətirəm x plus y i'ni yazıram. Kvadrat üstə gəl. Modulu da bu şəkildə olur da. Bərabər 0'dan. Açılışını yazsaq. X kvadrat üstə gəl 2x y i üstə gəl. Y kvadrat, y kvadrat, üstə gəl kök altında belə bir şey aldıq. Bir dənə bunu sadələşdirsək, belə bir, deməli, bərabərlik olacaq. Deməli, x kvadrat üstə gəl, bu kökü yazaq istəyirsiniz. Bu y kvadratı mənfi 1 olduğundan buna vuranda mənfi y kvadrat olacaq. Üstə gəl 2x, y, bərabər 0. Uşaqlar, buradan açıq aşkar görürük ki, bu bir kompleks ədəddir. Sol tərəf, bu birincisi, bu bunun A'sıdır. Üstə gəl, burada bunun B'sidir. B vur İ, bərabər 0. Kompleks ədədin 0 olması üçün bunun həqiqi də 0, xəyali də 0 olmalı. Ona görə biz buradan xəyalidən, yəni 2x, y, bərabər 0. Bax, 2x, y, bax, bu hissəsi, bunun əvvəlini daha demirəm. Bu hissəsi, bu hissəsi, bu hissəsi 0 olmalıdır ki 0 olsun. Ona görə 2x, y bərabər 0'dan. Məlumumuzdur ki, y mənfidir. O 0 ola bilməz. Onda bu hasilin 0 olması üçün mütləq x 0 olmalıdır. İndi diqqətlə fikir verin. X'imiz 0, y'imiz mənfi. Elə buradan açıq-aşkar hər şey aydındır. X 0, y mənfi olarsa, bu artıq y qoxunun aşağısındadır. Deməli, oradadırsa, onda bu neçə dərəcədir? 270 dərəcə. Aydındır cavab D variantı. Növbəti sualımıza keçək. Aha. Deyir ki, ədədinin ən kiçik müsbət argumentini tapın. Uşaqlar baxan kimi, yenə də deyək də, belə deyək ki, Z bərabərdir A plus B i'dən, tangens alfa bərabər B böl A'dır. Düzdür mü? İndi bu olmaz, bu da olmaz. Çünki bunlar cədvəldir, cədvəldə də bu 1-dir də, hə, düzdür. Cədvəldə də tangens alfa bərabər artıq bu A'sıdır, bu da B'sidir. Onda 1 bölünsün, 2 plus kökdə 3. Belə bir pi bölək 4-də, pi bölək 6-da başqa qiymətlər alır da. Burada 1 alırdı tangens, burada da 30 dərəcədə 1 böl kökdə 3. Yəni bu olar deyil, yəni A'la C deyil, yerdə qalan variantlardan biri olmalıdır. Bunun qoşmasına vırsaz, 2 çıx kökdə 3 olacaq. Yəni məxrəci rəsionallıqdan azad etsək, bu olacaq. İndi buradan alırıq ki, tangens alfa bərabər 2 çıx kökdə 3. Nə etmək lazımdır? Uşaqlar, onu da xatırladım ki, bu sualın özü də ulduzlu sualdır. Bu, uşaqlar, fikir versə, cədvəldə bu şəkildə verilmiş bir tangens aid bucaq növü yoxdur. Onda biz bunu burada nəsə sadələşdirməliyik, nəsə hesab aparmalıyıq ki, nəticəyə nəsə bir əldə eləyək də, belə başa düşək. Bərabərliyin hər iki tərəfini kvadrata yüksəldirəm. Sonra dərəcəni aşağı salacağım. Kvadrata yüksəldi, bir dənə sadələşdirək. Tangens kvadrat alfa bərabər. Və bunu sadələşdirəndə nə tər olacaq? Bunun kvadratı eləyəcək ki, 7 çıx, bunun bunun hasili 2 misli. 4 köçdü 3. Müxtəsər vurma düsturu ilə gelədim. İndi burada bunu saxlayaq. Bir dənə düsturu xatırladaq. Tangens kvadratı alfa sinusun kosinusu adı, düzdür mü? O da tangens kvadratı alfada dərəcəni aşağı salanda. O... 1 çıx kosinus 2 alfa, 1 plus kosinus 2 alfa şəkilində yazıla bilər. Düzdür mü? Onda biz tangens kvadrat alfanın yerinə bunu yazsaq, yəni
1 tık kosinüs 2 alfa 1 plus kosinüs 2 alfa bərabərdir 7 çıxılsın 4 köklü 3 7 çıx 4 köklü 3 belə bir şey aldıq. Bunun məxrəci 1-dir. Çarpaz vurub sadələşdirsək belə vursaq deməli məxrəci vururam sürətə 1 plus kosinüs 2 alfa vurulur 7 çıx 4 köklü 3 o da bərabər 1 vurulur 1 çıx kosinüs 2 alfiyə. So, buradan mötərzəni açaq. Deməli 7 üstə gəlinsin. 7 çıxılsın daha doğrusu. 4 kökdə 3 üstə gəl 7 vurulsun. Kosinus 2 alfa çıx. 4 kökdə 3 vur. Kosinus 2 alfa. Belə bərabər 1 çıx kosinus 2 alfadır. İndi uşaqlar bu kosinus 2 alfanı o izə keçirdək. Və yaxud da sağdakın bu yana keçirək, bunları ədədi o yana keçirək, fərq etməz. Yəni necə xoşdur elə eləyək. İndi mən kosinusları sağa yığıram, ədədləri o yana. Və yaxud da elə kosinusları o tərəfə yığaq, ədədləri bu yana yığaq. 7 kosinus kvadratı, bu da o izə keçəndə müsbət olacaq. Olacaq 8, daha doğrusu kosinus kvadratı yox, kosinus 2 alfa, çıx 4 kökdə 3 kosinus 2 alfa bərabər. İndi o tərəfin hamısını bu izə yığanda olacaq. 4 kökdə 3 çıxılsın 6. Aydındır. Və buradan kosinus 2 alfanı tapsaq, kosinus 2 alfa bərabər kosinus 2 alfanı daha doğrusu çıxartsaq 8 çıxılsın 4 kökdə 3. Qalacaq bərabər 4 kökdə 3 çıxılsın 6-ya. Və buradan kosinusu tapsaq nə alarıq? Kosinusu tapsaq kosinus alfa bərabər 4 kökdə 3 çıxılsın 6 bölünsün 8 çıxılsın 4 kökdə 3. Sürətdən kökdə 3-ü çıxardın çölə. Olacaq 4 kökdə 3 çıx. Sürətdən kökdə 3-ü çıxartsaz nə alınacaq? Sürətdən kökdə 3-ü çıxartsaz 4 çıxılsın. 2 kökdə 3. Məxrəcdən də 2-ni çıxartsaz uşaqlar. Bu da 4 çıx 2 kökdə 3 deməkdir. İndi burada artıq 4 çıx 2 kökdə 3-lər gedir. Kosinus 2 alfa. Burada 2 alfadır. Kosinus 2 alfa bərabər kökdə 3 bölünsün 2. Yəni yekun olaraq nə aldıq? Kosinus 2 alfa bərabər nə aldıq? Kökdə 3 böl 2. Şu. Bu da artıq cədvəldir. Cədvəldə də bunu neçə dərəcədə alır kosinus? 30 dərəcədə. Düzdür? Yəni 2 alfa 30 dərəcə olanda bunun yerinə 30 dərəcə olsa kosinus buna bərabər olur. Və buradan da alfanı taparıq 15 dərəcə. Yəni 30 böl 2 15 dərəcə. 15 dərəcəni başqa cürə desək, indi 15 dərəcə pi böl 12-dir. Yəni variant B bəndi. Növbəti sualımıza keçək. Z kompleks ədədinin modulu 13-dür. Z-i verməyibsə, biz Z-i götürə bilərik nə? A plus B i. Onda modulda Z bərabər 13-dirsə, kök altında A kvadrat B kvadrat. Toplamı 13-dir. Yəni A kvadrat üstə gəl B kvadrat 169-dur. Belə bir şey aldıq. İndi burada gətirib Z-in yerinə mən A plus BI yazsam. Z üstü xəttə bilirik ki, qoşmadır. O zaman A çıx BI-dir. Üstə gəl. İ üstündə 2014-ə bölüb qalığı götürürük də. Qalıq 2 eləyər. Buradan da A kvadrat çıxılsın, B kvadrat var, İ kvadratdır. Üstə gəl, bu da mənfi 1-dir. Burada İ kvadratın yerində mənfi 1 yazanda A kvadrat plus B kvadrat olur. Çıx 1. Bu da 169. Çıx 1. Aydındır. Buradan da eləcə 168. Belə bir şey. Növbəti sualımıza keçək. Burada nə deyir? Kompleks ədədinin deyir ki, modulunu tap. Yenə də Z verməyibsə, Z-i özümüzdən A plus B-i götürsək, onda Z üstü xətt bərabər A çıx B-i olar. Bunları bir-birindən vurduqda, onda A plus BI vurulur A çıx BI-yə. Çıx İ üstündə 2014-ü 4-ə bölsək qalıq 2 eləyər. Bərabər 197-yə. Bunu da açılışı A kvadratı çıx B kvadratı vur İ kvadratı. Üstə gəl. Bu İ kvadrat mənfi 1-dir. Bu da mənfi müsbət oldu. 197. İ kvadrat mənfi 1-dirsə o mənfini atacaq. Bax bura. A kvadrat plus B kvadrat olacaq. Bərabər 1 sağa keçsə 196 olur. Aydındır. Bizdən də nəyi soruşur? Z kompleks ədədinin modulunu tap. Yəni modulda Z-i soruşur.
Bu da kökaltı a kvadrat b kvadrat olduğundan a kvadrat b kvadrat cəmi də 196'dır deyə buradan modulda z-i taparam 14. Cavab 14. Növbəti suala keçək. Z bərabər a plus b kompleks ədədi üçün hasil budur. Bu da budur. A plus b cəminin müsbət qiymətini tapın. Yəni modulda a plus b-ni soruşur da. Belə deyək də. İndi z bərabərdir a plus b idisə modulda z bərabərdir nə olacaq? Modul daha doğrusu z üst xətt bərabərdir. Bunu siləy. Görə hələ nə alırıq hələ orada. Buradan aşağıdakını silim. Z bərabər a plus b idisə onda z üstü xəttlə bərabər a çıx b idi. Onda bunların aparıb burada yerinə yazsaq. Yəni olacaq a plus b i a minus b i bərabər 26. Sonra bu da a kvadrat çıxılsın b kvadrat i kvadrat bərabər 26 deməkdir. Bu da a kvadrat plus b kvadrat bərabərdir 26'dır. Düzdür. Bu şərti ödəyən nə olar? 5, 1. Sonra deməli bu şərti ödəyən 5. Elə belə deyək də a kvadrat plus b kvadrat budursa AB hasili də nədir? 5'dir. Şüvayə ilə düşünsək 5 ilə 1'dir də bunlar. 5, 1 və yaxud da 1, 5 və yaxud da mənfi 1, mənfi 5 və yaxud da mənfi 5, mənfi 1 bu şəkildə ədədlərdir. İndi a plus b cəminin müsbətini soruşursa burada cəm buralarda mənfidir, buralarda cəm nədir? Müsbətdir. O baxımdan a plus b cəmi 5 üstə gəl 1, o da 6 edər. Növbəti sualımıza keçək. Deyir, z kompleks ədədi üçün budur. Z-i verməyibsə, yenə də z-i özümüzdən a plus b i yazırıq. Və biz aparıb, harada z var yerinə nə yazacağım? A plus b i. Düzdür mü? Onda nətər olacaq? Deməli, a plus b i çıx 1 modulu üstə gəl. A plus b i bərabər 2 üstə gəl 3 i. Və buradan bunu biz sadələşdirsək, bu a çıx 1 üstə gəl b i. Modulun içərisi bir kompleks ədəddir artıq. Düzdür mü? Açıq aşkar burada göründü. Və bu A-sı olur, bu da B-sı olurdu da normalda. Yəni X plus Y-i. Yəni bunun modulunu tapmaq nə deməkdir? Kökatda onların kvadratlarının nə idi? Toplamı idi. Hə, xatırladım ki, bu da ulduzlu sualdır uşaqlar. Üstəgəl A plus B-i bərabər 2 plus 3-i. Belə suallar çoxlat 2 kompleks ədədin bərabərliyinə gəlir. Uşaqlar, bu bunun həqiqi hissəsidir. Bu xəyali hissə, bu həqiqi, bu da xəyali. İki kompleks ədəd bərabər də burada. İndi həqiqi, iki kompleks ədədin bərabər olması üçün onun həqiqi hissələri bir olmalı. Yəni a çıx 1-in kvadratı üstə gəl b kvadrat, üstə gəl a 2-yə və müsbət b-də müsbət 3-ə bərabər olmalı. B-ni artıq buradan tapmışıq, aparıb burada yerinə yazaraq, a-nı da sağa keçirsək, nəticə alarıq. A çıx 1-in kvadratı üstə gəl, b-nin yerinə 3 yazanda bu 9 eləyər. Bərabər, bu da keçdi sağa, 2 çıx A oldu. Buradan kvadrata yüksəlsək, kök gedəcək, kök 6 ifadədə nümə ötərsəni açanda A kvadrat çıx 2A plus 1 plus 9 bərabər 4 çıx 2A plus A kvadrat. İşte buradan da bizim A kvadratlarımız islah olur. Deməli, bir dəqiqə, buradan da plus z-dir. Hə, 2 plus 3-i, 2 plus 3-i-dən bu deməli keçdi. O, bu da bi açıq 1-in kvadratı, b-nin kvadratı a, bi. Bərabər 2 plus 3-i. Buradan həqiqi hissəsi budur. Bunun da həqiqi hissəsi 2-dir. Şurada bunu keçirdik bu üzə. Bu da b-ni neçə tapdıq? 3 tapdıq. B-si 3-dir. B-ni yerinə 3-i yazanda bu 9 olar. Kvadrata yüksəldəndə açıq 1-in kvadratı oldu. Deməli, açıq 1-in kvadratı üstə gəl 9 bərabər 2 çıx A-dır da. Hə, bunu kvadratı üstə gəl 4 çıx 4. Bu 4 çıx burada 4 A deyə. Deyirəm axı heç nə qalmır ortada. Bu A kvadratla bu A kvadrat getdi. Mənfi 2 A-nı sağa keçirsək, bu 4-ü də sola keçirsək. Onda nə tər alacaq biz? Deməli 1 plus 9 çıx 4 bərabər müsbət 2 A olacaq. Buradan da 6 bərabər 2 A-dan A-nı taparıq 3. A da məlum, B də məlum. Yəni, B-si 3-dür, A-sı da 3-dür. Onda Z bərabər imiş. 3 plus 3-i imiş. Düzdür mü? İndi bunu soruşur.
Onda olacaq kökdə 2V. Modulda Z-də artıq oradan açıq-açıq görünür. 3-ün kvadratı, 3-ün kvadratı. Bu da uşaqlar kökdə 2 vurulsun. Kökdə 18, 6 gələr. Aydındır. Növbəti sualımıza keçək. Aha, daha bir maraqlı sual. Z bərabər A plus B kompleks ədədi üçün uyğunluğu müəyyən edin deyir. Eğer Z-in, Z ədədinin modulu, argz isə argumentidir. Argz yəni elə bucağıdır da, belə başa düşün. Argument deyəndə bucaqdır. İndi Z bərabər uşaqlar A plus B idi. Düzdür mü? İndi deyir ki, modulda Z. Yəni R nədir? Modulda Z'dir. Modulda Z'in də sırf modul A çıxması üçün. Axı biz bilirik Z nəyə bərabərdir? Z bərabərdir kök altında A kvadrat B kvadrat. İndi bunun belə olması üçün, yəni R'in A'ya bərabər olması üçün modul A'ya. Bərabər olması üçün bunun sıfır olması gərək. Düzdür. Yəni buradan B'si sıfırdır. A'sını da birinci halda. Deyir ki, müsbət. A'sı da müsbət. Onda B sıfır A müsbətsə bu birinci rübdədir. Aydındır mı? Yəni B sıfır A müsbətsə, daha doğrusu birinci rübdədir. B sıfır A müsbətsə onda Z bərabərdir. A üstə gəl sıfır vır İ'dir. A'da müsbətdir. Aydındır. Bu xəyali isə yoxdursa bu sırf həqiqədədir. Yəni 1-ə uyğundur. A halı 1-ə uyğundur. Sonra argumenti. Bax, fikir verin bunun. Argumenti bu x-i müsbət, y-i sıfırdır. O buradadır. Argumenti sıfırdadır. D də gəlir. 1-ə uyğun. Sonra nə edirik? Sonra ikincisini araşdıraq. İkincisində bəs nə deyir? R bərabər yenə də yazıram. Modulda Z'dir. O da bərabər kök altında A kvadrat B kvadratdırsa. İndi deyir ki, buradan bu B çıxacaq. Modulda B. B də mənfidir deyir. İndi bunun modul B çıxması üçün A'sı getməlidir sıfıra. Deməli, A'sı sıfır, B'si isə mənfidir. A'sı sıfır, X'i sıfır, Y'i mənfi. O yerləşir burada. Yəni, X'i sıfır, Y'i mənfidirsə elə belə deyək də. X'i 0, Y'i mənfidirsə, Z bərabər 0 plus B idi, B də mənfidir. O da yerləşəcək harada? Burada. Yəni, bu 0-dırsa, sırf xəyalidir. Yəni, C gələcək buna, həm də 270 dərəcə. Bu da, argumenti 270-dir. Çünki Y'in belə buradadır da, fırlandı, bura gəlir, düşür. Ona görə, argumenti də B bəndir. Bu. İndi hər halda 3 boş qalmasın deyə buna Y gələr. Y də niyə gələcək? İndi ona baxaq. Deyir ki, yəni ona da nəsə uyğun gəlməlidir də belə deyək. Bu baxımdan yeni araşdıraq. R bərabər kök altında, R bərabər modulda Z-dirsə, o da bərabər kök altında A kvadrat plus B kvadrat. İndi B kökdə 2 çıxması üçün gələk bu da B ola ki, bax bu da B ola ki, onda nə çıxar? B kvadrat, B kvadrat ola 2B kvadrat, B kökdə 2 çıxar. Yəni, o elə olması üçün onda belə çıxır ki, A kvadrat bərabər B kvadrat olmalıdır ki, o gəlsin ki, yəni bu B kökdə 2 çıxsın. Aydındır, modulda. İndi buradan da A B-dən böyükdürsə, bu müsbət, bu mənfi. Aydındır. Yəni, o ona göstərir ki, A müsbət, B mənfi. Yəni, buradan modula bərabər modul B gəlsək, B indi mənfidirsə, B mənfidirsə, bu mənfi, bu müsbətdirsə. Müsbətdirsə özü çıxacaq, o biri mənfidirsə əksi çıxacaq. Belə bir şərdir. Aydındır. Da, yazılıb. Deməli, Y hala da gəlir ona uyğun. Növbəti sualımıza keçək. Bax, bu niyə müsbət sıfırdan böyük olur? Bu müsbətdir. B özü mənfidir. Qarşıdakı mənfi o da müsbət olur. Aydındır. O da sıfırdan böyükdür. Ona görə. Növbəti sualımıza keçək. Z bərabər A plus B-yi kompleks ədədin argumenti. Bax, yazıram. Z bərabər A plus B-yi. Argumenti də bilirsiniz ki, tangens alfadır. Tangens də nədir? Yəni, tangens alfada bərabər B-nin A-ya nisbət. Deyir, tangensində də budur. 30 dərəcədə də tangens nədir? Kök düşdü. Düzdür. Yəni, dolayı yolla B bərabər A-vır kök düşdü demək olar. İndi diqqətlə fikir verirsəz, bu bucaq yerləşir. Yəni, pi bölək 6 daxildir birinci rübə. Düzdür mü? Birinci rübə daxildirsə, onda buradadır. Yəni, A-sı da B-si də necə ədəddir? Müsbət ədəd. İndi buradadırsa, argument də buradadır, alfa. İndi bizdən nə soruşur? Bu deyir, bu kompleks ədədi tapan. Modulda neçədir? Kompleks ədədin qoşmasının modulda nədir?
6'dır. Ümumiyyətlə, Z kompleks ədədinin modulu ilə Z kompleks ədədinin qoşmasının moduluna eynidir. Yəni, Z bərabər A plus B idisə, elə onun modulu, yəni kök hatta A kvadrat plus B kvadratı da elə 6 olur. Aydındır. İndi B'nin yerini aparıb A kök 3'ü yazsaq, onda A kvadrat üstə gəl, A kök 3'ü nəyi olur? Kvadratı bərabər 6'ya. Kvadrata yüksəlsək, A kvadrat üstə gəl 3A kvadratı 36'dan, 4A kvadratı 36'dan, A kvadratı 9'dan, A'nı taparam, müsbət mənfi 3. Amma A'nı müsbət 3 götürürəm, çünki A'sı müsbətdir, B'si də müsbətdir. Çünki birinci rübdədir, ona görə. A'nı 3 tapandan sonra, yəni bizim A'mız 3 oldu, B onda olacaq 3 kökdə 3. Z də bərabər olacaq, 3 üstə gəl 3 kökdə. 3 vır i. Belə bir hal alındı. Növbəti sualımıza keçək. Növbəti sual belə bir sual. Deyir ki, kompleks ədədinin həqiqi hissəsi budur. Uşaqlar, Z bərabər, gəlin bunu sadələşdirək. A kvadrat çıx, B kvadrat çıxılsın, A, İ, üstə gəl, B, İ-dirsə. Bunu sadələşdirmiş olsaq, Z bərabər A kvadrat çıx, yəni cəbri şəkildə gətirmiş olsaq, mənfini çıxarsaq, bu şəkildə olacaq. Aydındır mı? İndi bu kompleks ədədin, bax, bu həqiqi hissəsidir. Bu da xəyali hissəsidir. İndi xəyali hissəni də götürəndə özdə işarə də, işarə ilə birgə götürürsən uşaqlar. İndi nə deyir? Kompleks ədədin həqiqi hissəsi 8-dir. Yəni A kvadrat çıx, B kvadrat bərabər 8. Xəyali hissənin əmsalı isə 2-dir. Xəyali hissədə mənfi A çıx, B, bu bərabər 2-dir. Mənfiyə bölsək uşaqlar buradan, biz nə alarıq? A kvadrat çıx, B kvadrat 8-dir. İkincini mənfiyə böləndə A çıx, B bərabər, yəni bu mənfiyə böləndə də mənfi 2 olur. Birincidən biz bunu yaza bilərik. A çıx, B, A plus B bərabərdir nəyə? 8-ə. A çıx, B bu mənfi 2 idisə, gələ bu da mənfi 4 olur. Yəni nə aldıq? A çıx, B mənfi 2, A plus B də mənfi 4. Tərəf-tərəfə toplasaq, 2A bərabər mənfi 6-dan A-nı mənfi 3 taparıq. Onda A plus B bərabər mənfi 4-dən, mənfi 3 üstə gəl B mənfi 4-dən, B-ni də taparıq mənfi 1. A-sı bu, B-sı bu. Deyir ki, B-ni tapın. B-sı mənfi 1 oldu da. Cavab mənfi 1. Növbəti sualımıza keçək. Deyir ki, həqiqi hissəsi ilə xəyali hissəsinin hasili. Uşaqlar, həqiqi hissəsi budur. Ay, diqqətlə fikir verin. Həqiqi hissə bu idi, xəyali hissə də bu. Həqiqi hissə bu, xəyali hissə bu. Onda 3 üstü alfa var, 3 üstü alfa plus 2 bərabər 9-da 1. İndi alfa olmasın, A olsun, fərq etməz. 3 üstü 2A plus 2. 9-da 1-də 3 üstündə mənfi 2-dir. Düzdür mü? Onda burdan 2A plus 2 mənfi 2-dən, 2A bərabər mənfi 4-dən, A-nı taparam mənfi 2. A mənfi 2-dir, A-nı tapdıq da. Növbəti suala keçək. Deyir ki, bu kompleks ədədi qoşma olarsa. Diqqətlə fikir verirsəz, i kubu bərabər i kvadrat var idi, bu da mənfi 1 var idi. Yəni, i kubunun yerinə biz mənfi i yaza bilərik. Yəni, biz bunu vir i yazsaq, bu 3-ü buradan silmiş olsaq, i yazsaq, burası nə olacaq? Mənfi. İki kompleks ədədi də qoşmadırsa, onların həqiqi hissələri bərabər olurdu. Belədir. Xəyali hissələrdə isə əksi bərabər olurdu. Aydındır. Əksi. Yəni nə? Bu, mənfi x plus 2 var, ha? Bu, birisinin əksi ilə bərabər olur. Məsələn, 3 plus 4 idisə, 3 çıx 4 i. Bunlar bərabər. Burada isə bunun əksinə bərabər olurdu. Aydındır. Onda müsbət 2 y-ə. Şu, buradan da həll eləyək. X-i bir yana yığaq. Ədədləri bir yana yığaq. Y çıx 3x bərabər mənfi 8-ə. Sonra buradan da mənfi x çıx 2y müsbət 2 olacaq. İndi buradan da düşünmək lazımdır ki, neyini? Sistemin bölünçünü vursaq 2-yə. Onda nə olar? 2y çıxılsın 6x mənfi 16-ya. Mənfi x çıxılsın 2y bərabər 2. Tərəf-tərəfə toplasaq bunlar getdi. Mənfi 7x mənfi 14-dən x-i taparam 2. X məlum. X məlumdursa, y çıx 3x-də nəyə bərabərdir? Mənfi 8-ə. Y çıx onda 6 mənfi 8-dən y-i də taparam mənfi 2. Aydındır. Bu da belə. Bizdən nəyi soruşur? Kompleks ədədinin nəyi soruşur ki? X və y
Həqiqət ədədlərin hansı qiymətlərində? Top-top da bu qiymətlərdə. Növbəti suala keçək. Bu da uşaqlar sadə sualdır, narahat olmayın. Modulda məsələn Z deyir, düzdür mü? Baxın. Modulda Z üstü xətt, çıx modulda Z üstü mənfi 1 yazıb. Uşaqlar bu Z üstü xətt, yəni qoşması çıx, 1 böl modulda Z deməkdir. İndi Z bərabər uşaqlar 3 plus 4 idisə, Z üstü xətt 3 çıx 4 idi. Modulda Z buradan kök atdı 3-ün kvadrat, 4-ün kvadrat 5 eləyər. Modulda Z üstü xətt də əslində 5-dir. İstəyirsiniz yazaq. 3-ün kvadratı, mənfi 4-ün kvadratı. Bu da 5. Qoşmalar onsuz da bir-birinə bərabərdir. Bu, buna bərabərdir. İndi apar burada yazsaq yerinə. 5 çıxılsın, 1 böl 5. 4 tamında 8. Aydındır. Növbəti sualımıza keçək. Aha, belə bir sualdır. 210 dərəcədir. Bura 180-dirsə, deməli 30 dərəcə keçib. Buradan perpendikulyar açsaq, bura 90. Düzdür mü? İndi fikir verin. Bura 10-dur. Radiusu 10 vermişdir. Onda bu üç bucaqdan bura 30 dərəcədirsə, onda bura 5, bura isə 60 dərəcədən 5 kökdə 3-dür. Düzdür? Deməli, bu bunun B-sidir. Amma belə gələndə bura mənfi 5-dir. Burada gələndə mənfi 5 kökdə 3-dür. Nöqtələri götürəndə də. Aydında x-y üzərindəki nöqtələr. Uzunluq kimi? Hə, təbii ki, bura 5-dir. Anlaşıldı mı? Ona bərabər olur da. Deyək ki, z kompleks ədədini cəbri şəkildə yazın. Uşaqlar, z bərabər a plus b idisə, buradan açıq-açıq a-nın bu olduğunu, b-nin də bu olduğunu görürük. Yəni, z bərabərdir, mənfi 5 kökdə 3 çıx, 5 vur i şəkilində olacaq. Növbəti suala keçək. Aha. Deyir ki, kompleks ədədinin modulu 2 olar. Yəni, modulda Z bərabər 2. Onu da xatırladım ki, uşaqlar. Tutaq ki, belə bir hasilə baxaq. AB bölünsün C vur D-yə baxaq. Bax, bunu biz ayrı-ayrı yaza bilərik də. Düzdür mü? Belə yazsaq. Şudur, orada da elə yazsaq. Onda modulda Z bərabər. Bunlar qoşma olduqlarından modulları eyni olacaq. İstəyirsiniz yazaq. A çıx 39 i-nin modulu. Vurulur A plus 2 i. Burada da 3 plus 4 i'nin modulu. Vurulur A plus 39 i. Deyir bu modul 2 olur. Düz. İndi qoşma kompleks ədədlərdə Z bərabər Z üstü xətin modulları eyni olurdu da. Düzdür mü? Onda bunun modu, bununla bu qoşmadır deyə modulları eyni olacaq. Modullarıdır deyə ixtisar gedəcək də tam olaraq. Qaldı bu ifadə. İndi yuxarıdakının modulu kökdə a kvadrat plus 4-dür. Aşağıdakının da modulu 5 eləyir də. 25 eləyir daha doğrusu. Bərabər 2. Bunun kvadratı, bunun kvadratı. 25. Bundan 5 çıxacaq. Bu məxrəci 1-dir. Çarpaz vursaq, kök altda a kvadratı plus 4 bərabər 10 olacaq. Və buradan nə olur? A kvadrat plus 4 bərabər 100-ə. A kvadrat bərabər 96. A da bərabər kökdə 96. Buradan da əslində 96 olmur o. Kökdə 96 olmur əslində. Müsbət mənfi kökdə 96 olur. O da müsbət mənfi 6 kökdə 6 eləyir. Aydındır. Ya yox, 6 kökdə 6 olmaz. 36, 216 gedir o. 6 kökdə 6 yox. 96-nı 6-ya böləndə deməli 10 16 vur 6 olur əslində. Bu da 4 kökdə 6 olur. Düzdür. Deyir, A həqiqi ədədinin müsbət qiymətini soruşur. O zaman A bərabər 4 kökdə 6 deyə bilərik. Növbəti sualımız deyəsən yoxdur. Hə, bu da sonuncu sual idi. Əziz şagirdlər, ümid edirəm ki, videomun izahları sizləri qane etdi. Elementar səhvlərim varsa üzrə hesab edin. Videomun davamı gələcək. Daha bir videom var kompleks ədədlərlə bağlı olaraq. İlkin. Planlaşdıram ki, gələcəkdə inşallah bununla bağlı daha maraqlı suallar sizlər üçün videolarını hazırlayayım, dəstək olun. Videonu bəyənərək paylaşmağı unutmayın. Sizlər də unutmayın ki, bu şəkildə mənə dəstək ola bilərsiniz. Yeni videolarım olacaq. Yeni videolarımda görüşmək ümidi ilə. Sağ olun.